Azərbaycandır. Millət əzilir, millət əziyyət çəkir, millət haqlı olduğu halda haqsız çıxır, qarşı tərəf güclüdür, məmurdur, adı var, sanı var, haqsız olsa da belə, iştirak etməsə də belə, prezidentin fərmanını cırıb atır. Xalqı, Azərbaycan müəllimini, Azərbaycan xalqının haqq səsini boğmağa çalışır. Bura Azərbaycandır. Bura Azərbaycandır. Respublikanın rəhbəri. Hər bir zaman səslənməm sizin səslənmənizdir. Hər bir zaman çağırışım sizin çağırışınızdır. Sizin yanınızda oldum, sizin səsiniz oldum. Məmur özbaşılı bugün dedim, illərlə səsimizi eşitmədiniz. Və siz səsimizi eşitmədiyiniz təqdirdə bugün sizin amnistiya aktınızın üzərindən xərc çəkildi. Bugün qarşı tərəf gəlmədiyi halda, Bakıdan Gəncəyə təşrif buyurmadığı halda, apellyasiya məhkəməsində iştirakı belə olmadığı təqdirdə sizin fərmanınız, sizin imzanız pozularaq apellyasiya məhkəməsində Əlizamin Abdullayevin rəhbərliyi ilə xaotik bir gedişatda məhkəmə prosesi keçirildi. Sizi saymadılar, sizin fərmanınızı cırıb atdılar. Bəli, bugün Azərbaycan bu mövqedə çıxış edən məmurlar çoxdur. Çünki sifariş var idi. Sifariş olduğunu mən əvvəlcə hiss etdiyim təqdirdə sizə telegram vurdum. Respublikanın rəhbəri. Mənə məktub gəldi ki, telegram çatıb və apellyasiya məhkəməsinin sədri olan Toğrul bəyə göndərilib ki, bu işə nəzarət etsin. Buydu mu nəzarət? Buydu mu prezidenti saymama? Prezident saymadılar. Bugün Azərbaycan sizi saymırlar, Respublikanın rəhbəri. Bugün Azərbaycan sizin fərmanlarınız heçə sayılır. Sizə söyləyirlər ki, hər şey Azərbaycanda gözəldir. Sizin fərmanlarınız, aktuallığınız, sizin üzünüzə gülürlər. Hamısı yalandır, Respublikanın rəhbəri. Əli Nağıyev cənablarına səsləndirəm və çağırış edirəm. Qarşı tərəfin iştirakı olmadan dəfələrlə məhkəmə prosesi keçirildiyi halda, qarşı tərəf iştirakı belə olmadı, saymaziyana yanaşdığı halda, onun sifarişi ilə, qarşı tərəfin sifarişi ilə prezidentin fərmanı heçə sayıldı. Mən cənab Əli Nağıyeva yazılı surətdə və eyni zamanda sosial platformada çağırış edirəm. Bu iş araşdırılsın. Məhkəmə prosesinə rəhbərlik edən Əlizamin Abdullayev xalqın əzmini, öz məqsədləri, sifarişi yerinə yetirdiyinə görə, prezidentin fərmanını heçə saydığına görə cəzalanmalıdır və həmin işdən uzaqlaşmalıdır. Respublikanın rəhbəri cənab İlham Əliyev, hər bir zaman sizdən kömək istədim, hər bir zaman sizdən yardım istədim. Sinəmdə Ulu Öndər Heydər Əliyevin və sizin fotonuzu əks etdirən yaxalımızla Azərbaycan müəllimləri sizdən kömək istədik. Bəli, Filarmoniya bağında nə baş verdi? Çağırışımda sizin çağırışınız, statlar isə Ulu Öndər Heydər Əliyevin statları idi. Məni 7 saat polis bölməsinə saxladılar. Nə etmişdim? Respublikanın rəhbəri nə günah etmişdim? Ulu Öndər Heydər Əliyevin fotosunu sinəmə əks etdirdiyimə görə və yaxud da çağırışım sizin çağırışın səslənməniz olduğuna görə günahkar idim və yaxud da Ulu Öndər Heydər Əliyevin statlarını səsləndirdiyimə görə bugün Azərbaycana ədalətsizlik tuğyan edir Respublikanın rəhbəri. Əgər siz mənim müraciətimə cavab verməsəz, Respublikanın rəhbəri növbət dəfə xalqın üzərinə məmurların artıq addımını yox, yürüşlə keçdiyini şahidliyini edəcəksiniz. Mənim səsimi paylaşın millət olaraq. Mənim səsimə səs verin millət olaraq. Azərbaycan xalqının əzmi qırılır. Azərbaycan xalqının millətin gələcəyi yox olur. Məmur özbaşınlığı Azərbaycan tuğyan edir. Məmurlar prezidenti saymır. Məmurlar prezidentin verdiyi fərmanların, imzaların üstündən kat çəkərək öz egolarını yaşadır. Buna imkan verməyin Respublikanın rəhbəri. Buna imkan verməyin Azərbaycan Respublikasının baş prokuroru Əli Nağıyev.